Azərbaycan Dinktim yenidən sizi salamlayır. Bu Ramazan ayında Aka Qoru bir kənara qoyub, yara gəldik ki, Coffee Shop'ların bir icmalını çəkək. İlk qonaq olduğumuz yer Azərbaycanın ilkidir və birincisidir. Gördüyünüz Baku Roasting Company ilk olaraq 2008-ci ildə bu məkanı açıb və Azərbaycana Coffee Shop mədəniyyətini tanış edib. Ona görə də keçək içəri və tanış olaq. Bu ilin oktyabrında 10 illiyini qeyd etməyə hazırlaşan Baku Roasting Company-də biz belə qərara gəldik ki, klasik içkilərdən içək və mən seçəcəm Amerikanonu və buranın əfsanəvi bir piroqu olan kök piroqu. Gördüyünüz kimi bu bizim kofemiz gəldi, Amerikano. Buradakı həmin o əfsanəvi kök piroqudur. Bu kök piroqunun tərkibində isə kökdən başqa kişmiş, ananas, darçın və üstündəki bu nəfis bir krem var. Kofe barədə isə deyə bilərəm ki, burada ham bütün kofelər 100% arabikadır və kofenin ümumiyyətcə detalları barədə heç bir məlumat verir, məxfi olaraq saxlayırlar. Yəni, kofenin hansı yollarla Azərbaycan daxil olmağını siz bilməyəcəksiniz. Sizə deyim ki, buradakı kofe daha çox tünddür. Amma tünd olmağına baxmayaq, yəni o acılıq deyən bir şey, yəni ki, yoxdur. Belə deyək, tünd olmağına baxmayaq, mülayimliyi var, lap biz Azərbaycanlılar kimi. Tünd xasiyyətdə, amma mülayim. Super bir şeydir. Dadı çox qeyri-adidir. Və yəni, açıq deyim, bu, siz bildiniz bir neçə də ingredientin mənəsində bilmirdim ki, yəni, bu hamısı uzlaşa bilərdim, amma ki, çox dadlı bir şey aldım. Baku Roasting Company-də kofeyni bura özləri burada hazırlayıb qızardırlar və bizə təqdim edirlər. Bu neçə bir 10 il ərzində olar kofeyni demək olar ki, Azərbaycanın ağız dadına uyğun ideal bir vəziyyəti gətirib və hal-hazırda bizə təqdim edən kofedə bunu hiss etmək olar. Həmçinin sizə söyləyim ki, buradakı təqdim olunan kofelə, yəni satış məqsədi ilə paketləyib satışa qoyublar. Olar barədə isə belə kiçik bir infoda görə bilərsiniz, məlumatı var, siz əldə edə bilərsiniz buradan. Bura necə gəlmək olar? Bu məkan Elmirə metrosuna yaxın Space-in arxası. Bu ünvanda yerləşib. Burayla yekunlaşdıraq və gedək növbəti məkanımıza görə bizi nələr gözləyir. Bu dəfə gəlmişik 95 dərəcəyə. Nəyə görə bu yeri seçdik? Çünki bu yerlərin baristası, bu ilk keçirən Barista Skill Çempiyatında ilk iki yerin sahibidirlər. İkinci məsələ də budur ki, bu coffee shop-un ümumiyyətcə kofeyə çox belə xüsusi münasibəti var. Xüsusi sevgi ilə yanaşırlar və yenə deyim, belə xüsusi sözü çox istifadə olmasın deyə, amma xüsusi bir hazırlanma üsulu var kofeyin. Ona görə gedək dadaq, görək necədir. Nəzərimizi çarpan bir şey var ki, bu obyektin adı 95 dərəcədir. Biz maraqlandıq ki, nəyə görə 95? Yəni demək, kofenin hazırlanması üçün ideal bir temperatur tapıb bu obyektin baristları. 95 dərəcədə o kofenin hazırlanma üsulu var. Həmçinin sizə bir sekret açıqlayayım ki, bura klasik italyan kofenin qızardılmasını imtina edib Skandinaviya üsulunu seçiblər və bu da kofeyə yeni bir maraqlı bir tam verir, bir dad verir. Başlayaq degustasiyanı. Gördüyünüz kimi duzlu karamelli latte gəldi. Dadına baxaq bunu. Maraqlı bir dənə fark söylədirək ki, burada bu latte-nin temperaturası 60 dərəcədir. Nəyə görə 60 dərəcə seçiblər? Çünki 60 dərəcədə südün bütün mineralları hamısı saxlanılır. Ona görə də qaynar şəkildə verilmir. Dadına baxaq görək, üstündəki də üydürmüş fıstıqdır. Dediyim kimi o duzlu karamelin dadı çox adamın xoşuna gəlir. Çünki adətən latte, yəni süd, kofe olur. Bu dəfə isə həm də fıstıq əlavə edirək. Bayaqlar söylədiyim kimi 95 dərəcədə hazırlanan xüsusi kofedir. Bu həmin o kofe gəldi stolumuza. İlk dəfə bu kofeni Yaponiyada, yəni çay mərasimlərdə bu üsulla hazırlayırdılar. Yəni ki, 95 dərəcədə suyu süzgəcdən keçirdilər. Kofenin adı Pullover-dir.
dünyada son zamanlar məşhur olub, Azərbaycanlar isə yeni gəlib. Kofenin marağı belə tuş tadı var. Demeyim ki, yəni dəhşət bir tuşdur bir şeydir, amma ki belə, necə deyim, isə priyahtın belə bir tamı var. Dessertə isə biz götürmüşük, gördüyünüz kimi klasik italyan bir dessertidir. Bu biskvitdir gördüyünüz kimi, adi bir biskvit. Üstünə 3 ingrediyentdən ibarət südlü sirop əlavə olunub, yəni inək südü, qatılaşdırmış süd və qaymaqdan ibarət bir üstünə tökürüb, geçəndə yumşaldırıb. Çox yumşaqdır, çox südlü, qaymaqlı bir şeydir. Məncə şirin bir dessertləri xoşlayan insanlar bunu qiymətləndirəcək. Bu obyekt cəmi 9 aydır açıb, amma 9 ay olmağına baxmayaraq bu obyektin administratoru, baristaların çox dərin bir bilikləri və kofi barədə. Bu obyektin həmçinin siqaret çəkənlər üçün xüsusi bir yer də ayrılıb, ikinci mərtəbə siqaret çəkənlər üçündür. Yəni, rahat gəlib, oturub, yəni ki, bayrı qaçıb, hər dəfə siqaret çəkib qayıtmağa ehtiyac olmayacaq. Rahat oturduğunuz yerdə kofi içib, siqaret çəkə bilərsiniz. Kofi fakt. Dünya üzrə ən çox kofi içən ölkə nə Braziliya, nə Efiopiya, nə də Kenyadır. İlk növbələrdə Skandinaviya ölkələridir. İsveç və Finlandiya. Adam başına 12 kilo kofi istifadə edirlər. Burayla bu qədər, gedirik indi başqa kofi şopu test etməyə. Yeni açılmasına baxmayaq, amma Bakı kofi xəritəsində artıq öz yerini tutmağı bacaran United Coffee günə gəlmişim bu dəfə. Gedək kofeyin çatışmazlığını bərpa edək. Buranın girəcəyində bizi buranın administratoru qarşıladı, adı Pərvizdir və kofi olan çox böyük sevgisi və biliklər haqqında bizimlə bölüşdü. Əslində, mən fikirləşmədim ki, kofi barədə bu qədər məlumat vermək olar. Amma ki, mənə Pərvizin söylədiyi kimi hər gün nəsə yeni bir şey yaradır, yeni kofi maşını, yeni kofi növləri, hazırlanma üsulu. Ona görə də məncə keçək əsas degustasiya momentinə, dadaq görək burada maraqlı hansı kofilə təqdim olunacaq bizə. Gördüyünüz kimi kofi bizə çox qeyri-adi bir formada təqdim olunub və bunun da səbəbi var, çünki bu kofinin özü 24 saat ərzində, yəni ki, süzülür, hazır vəziyyətə gətirilir. Nəyə görə belə verib? Bunu birincisi biz belə süzürük buzun üstünə. Biz onun dadına baxırıq. Yəni bizim xoşumuza gəlsə, yəni çox tünd olmasa bizim üçün, yəni içə bilərik. Yox, əgər çox tündürsə gördüyünüz kimi yanında süd veririk. Bu da belə qəşəng qabdadır. Bir də ki, xüsusi şəkər siropu. Yəni bu da burada özləri hazırlayırıq. Əslində mən kofeni xoşlayıram. Yəni, tünd içmək, yəni, amerikanla şəkərsiz, sütsüz. Süt də əlavə edə bilərsiniz, şəkər də mən sadəcə əlavə edəməyəcəm, gözəlliyi üçün qalsın. Həm də söylədiyim kimi, burada gördüyünüz kimi, hər bir kofenin TTX-ı var. Yəni, bütün məlumatını oxuya bilərsiniz buradan. Özə, mən indi içdiyim havazda kofi Kolumbiyadan gəlib və Kolumbiyanın ən məşhur yerlərindən, Medellin bölgəsindən. Pablo Escobar'ın canı sağ olsun. Tünd tamı var, yəni əsr kofenin dadı verir. Yay üçün ideal bir içkidir, çünki gördüyünüz ki, buzludur, çox sərindir, adamı sərinləşdirir. Bu kofi əlavə olaraq siroplar var, yəni ki, və onu bizə məsləhət görürlər. O barədə nə siroplarıdır, o barədə bizə Pərviz danışacaq. Xoş gəlmişsiniz bu arada. Biz bunları necə öncədən kokteyl olaraq hazırlayırıq. Mən sadəcə balaca nümunələr gətirdim, dadına baxasınız. Hamısı sırf təbii ədviyyatlardan hazırlanır. Yəni, sonra bu chopper adlanır, tərkibində Meksika biberi, şokolad, anis var. Bu isə V12-dir, hansı ki raziyana, anis və badamdan hazırlanır. Biraz viski oxşadı. Söyledim, amma tamını dəyişdi. Yəni, bu uzu artıq həmin biz biliriz acı, yəni tünd kofi deyil, nəsə belə bir şirin tamlıdır, amma acı olduğunu hiss eləmədim. Baxa, kimi pakıyıb üçün yeməkdir, yoxsa da bayıcaya. Navayda, amma bəyaxtan verdi bunu, bəyaxtan kofi içməkdən deyil. İndi isə keçək kofinin Chemix üsulu ilə hazırlanmasına. Mən bu dəfə seçdim Kenya'da sizə sağlam kofini. Gördüyünüz kimi bu xüsusi qablar hazırlanma üsulu belədir ki, birinci filtri yaşılayırlar ki, tamı geçsin filtrin. Sonra bu 94 dərəcədə suyu əlavə edirlər.
kofe tökülür bu qabağa. Təxmini 16 qram istifadə olunur. Kofe isti su töküləndən üstündən sonra biz gözləyirik ki, o süzülsün. Haradasa da ümumi bu kofenin hazırlanması 2 dəqiqə yarım, yəni ki, çəkir. Hazırda gördüyünüz bu Chemex üsulu ilə hazırlanan kofenin hazırlanması üçün əsas 3 aspekt var. Birincisi odur ki, kofenin fresh olması, ikincisi uyudurma üsulu və suyun temperaturu üçüncü aspekti. Bu 3 aspekt birləşəndə, yəni biz istədiyimiz bu istədiyimiz kofenin tamını çıxarda bilirik. Maraqlısı odur ki, bu United Coffee Beans'in öz kofenin hazırlanması, uyudurması və qızardırması üçün orada öz aparatları var, yəni özləri bütün prosesi burada edirlər və bu məncə daha ürəyə yatandır, çünki özləri hazırlar və özləri bilirlər hansı tamı çıxartmaq lazımdır kofe dənəciklərindən. United Coffee Beans'a necə gəlmək olar? Fransa səfiri ilə Tarix Muzeyi arasında yerləşən bu üçüncü dalğa adlanan yerli brand Coffee Shop yəni bu ərazidə yerləşir və maraqlısı odur ki, hər bir müştərinin damaq dadına uyğun yəni məsləhətləşib ona bir kofe təqdim edə bilər. Necə ki, siz steakhouse-a gələndə məsələ üçün medium, well done və ya ət seçə bilərsiniz. Yəni, ürəli istəyir. Bundan da kofeni həmçinin elə seçmək olar. Deyilən sağ olar. Kofe elminin dərinliklərini bitirərək gəldik daha spesifik yerə. Gördüyünüz kimi arxamda bumbalan buz. 2016-cı ildə yaradılan bu məkan ilk dəfə Bakıda Freak Shaker-ı Bakı sakinlərinə təqdim etmişdi və Bakı sakinlərinin sevim məkanına çevirib. Hal-hazırda Bakıda cəmi 2 yerdə təqdim olunan bumbalamuz həmçinin öz məhsullarını artıq xaricə də ixrac edir. Yəni Dubai nəzərdə tuturam, Dubai-də də bir filialı var. Keçək əsas mətləbə görə içəridə bizə nə təqdim edəcəklər. Bu dəfə mən seçəcəm Chocolate Hazelnut, yəni ki Ice Cream Coffee. Gördüyünüz kimi dondurmalı kofe, fındıqlı dondurmalı kofe seçəcəm. Qiymətlər çox münasibdir. Ona görə də bundan başqa mən dessertə götürəcəm çox güman ki mövsümə uyğun olaraq Freak Shake, Deli Soul Big Shake, Chia Lekiri. Chia Laka. Aslında bu sənət əsərini yəni belə dağıtmağa adamın əli gəlmir. Amma ki, da üzrə hesab edeyim. Mən məcburam. Sərinləşdiricidir. Kofedir. Üstündə dondurma və qaymaq. Və fıstıq. Fıstıq bir də ki, şokoladın sirop. Çox şirin dadı və Sotkaya çıxanın xoşuna gəlmələdir 100%. Həmçinin isti kofi həvəskərləri üçün burada qaynaq xətt mövcuddur. Yəni qaynaq xətt deyilir, nə nəzər tuturam? Standart amerikanlı espresso, latte, mocha, cappuccino hamısı burada mövcud. Yəni gəlib dala bilərsiniz. Amma ki, mən yenə də mövsümə uyğun olaraq soyuq kofi seçdim. Sərinləşdirmək üçün. Baxa, istəmirsən? Götür, utanma. Hala yaxşı götür. Neyinirsən? Neyinirsən? Növbə vaxtı dəyişdi. Başlayaq. Gözləməyə ehtiyac yoxdur. Burada daha çox fındığı dadı var. Fındığı, çiyələkli qaymağı da. Burada əfəsən kofeyin dadı hiss olunurdursa, burada daha belə, necə deyim, lehtinə dadı. Yay mövsümə uyğundur. Bumbağımıza necə gəlmək olar? Hal-hazırda oturduğum yer şəhərin üst mərkəzində yerləşir və bu aşağıda qeyd olunan ünvandadır. İkinci filialı isə düz Həzəl Salon metrosunun çıxışında yerləşir. Kofe mövzusunu bir günə bitirəcəm.
itirmək olar. Çünki biz bir gün bir neçə məkanda olduq. Hər coffee shop-un öz xüsusiyyətləri var idi. Hər məkanın öz üzüm inkası var idi. Dadıq. Xoşumuza gəldi. Çox dadlı bir yerə baş çəkdik. Azərbaycan Drinking Team bununla göstərdi ki, biz təkcə yiyib içməyək və alkoholdan ibarət deyil. Bu formatda biz çəkilişlərimizi davam edəcəyik. Öz şəhərlərimizi yazın. Sevimli içkinizi komentdə yazın orada. Like-larınızı əsirgəməyin. Nə deyə bilərik? Deyirən sağlığa, düz demirəm bura.